Ne oldu? Niye okumuşsunuz? Niye sustunuz? Eşitmesen Meşadi, cammar okuyor. Ne olsun ki? O onlar için okuyor, sen de bizim için oku. Meşadi, cammar okuyan vakti okumak günah da. Belki indi günah değil ha? Meşadi, sen bütün bu meşeni de bize bağışlasan, yine cammar okuyan vakti biz ağzımızı açmarız. Cabbar Qaryağdı oğlu 1861-ci ildə Şuşada Seydli məhəlləsində boyaqçı Məşədi İsmail kişinin ailəsində dünyaya göz açıb. Atası Məşədi İsmail çox dinməz və qaraqabaq adam olduğundan tanışları ona tez-tez "Ay İsmail, yenə nə olub? Qar zad yağmayıb ki, nə qaş qabağını sağlamısan?" deyərdilər. Sonralar isə dostları ona sadəcə "Qar yağdı" demişlər. Cabbar isə özünə lap uşaqlıqdan "Qar yağdı" oğlu ləqəbini götürmüşdü. Məşədi İsmail oğlunun da onun kimi boyaqçı olmasını istəsə də, oğlunun gözəl səsi, anadan gəlmə istedadı Cabbarı xanəndəliyə istiqamətləndirir. Atası Cabbarı məclislərdə iştirakından da narazı idi. Rəvayətə görə, bu səbəbdən Cabbar qonşuluqda yaşayan Smirnov soyadlı həkimdən kömək istəyir. Qonşu həkim Cabbarı müayinə edərək atası Məşədi İsmailı deyir: "Oğlunuz vərəm xəstəliyinə tutulub. Əgər oxumasına icazə verməsəniz, xəstəlik şiddətlənəcək və oğlunuz öləcək." Məşədi İsmail ona inanır və Cabbarın oxumasına daha etiraz etmir. Cabbar ilk musiqi təhsilini Şuşada Xarrat Qulunun məktəbində alır. 10 yaşındaykən şəhərdəki məktəbə daxil olur, müəllimi Mirzə Zeynalabdin oğlundan musiqi elmi öyrənir. 16 yaşında ilk dəfə müəllimi ilə getdiyi toyda Tarzan Cavad bəyin müşahidi ilə Kürd uşaq nazı oxuyur. Zil və təravətli səsi ilə təkcə dinləyiciləri deyil, musiqiçiləri də məftun edir. Qoca xanəndə Hacı Hüsü onun alnından öpüb, "Gələcəkdə bizim yerimizi bu cavan xanəndə tutacaq," deyir. Cabbar Qaryağdı oğlu 1905-ci ildə Gəncə şəhərində məşhur xanəndə İslam Abdullayevin vasitəsilə tanış olduğu Tarzən Qurban Pirimov və kəmançaçı Şaşa Oginizaşvilidən ibarət ikinci bir musiqi üçlüyü yaradır. Xanəndə heyratını qramofon valına 1906-cı ildə yazdırıb. Eyni zamanda onun ifasında olan Ovşarı muğamı da yüksək ifaçılıq məharətindən və onun səsinin qeyri-adi gücündən xəbər verir. 1897-ci ildə Şuşada Abdürrəhim bəy Haqverdiyev tərəfindən tamaşaya qoyulan Məcnun Leyninin məzarı üzərində səhnəciyində Cabbar Qaryağdı oğlu Məcnun obrazını canlandırır. Buna görə də onu ilk opera aktyoru adlandırırlar. Şərq musiqisinin peyğəmbəri adlandırılan Cabbar Qaryağdı oğlu dəfələrlə İran şahlarının, Türkiyə sultanlarının məclislərinə dəvət olunmuş, öz gözəl ifası ilə onları məftun etmişdir. O, yaradıcı sənətkar idi. Bir muğamı 2-3 saat, bəzən isə böyük məclislərdə 4 saat belə oxuyardı. Şuşada xanəndə kimi məşhur olan Cabbar Qaryağdı oğlu Bakıya gəlir. Öz evi olmadığından kirayədə yaşamağa başlayır. Qonşuluqda Səlimə Xatun adlı bir qıza vurulur. Qıza elçi düşür. Səlimə Xatunun atası inad edir. Deyir, öz evi eşiyi olmayan bir adama qız vermərəm. Cabbar Qaryağdı oğlu da bundan sonra 3 mərtəbəli, 20 otaqlı mülk tikdirir. Binanın tikintisində simitdən deyil, ancaq yumurtadan istifadə olunur. Bundan sonra Səlimə Xatunun atası qızını ona verməyə razı olur. Cabbar Qaryağdı oğlu Səlimə Xatunla 48 yaşında evlənib. Onların bu evlilikdən 8 övladı dünyaya gəlib. Gec evlənməyinin səbəbi isə tez evlənsəm səsim batar qorxusu olub. Cabbar Qaryağdı oğlu 1944-cü il aprelin 20-sində dünyasını dəyişir. Dəfin mərasimi filarmoniyada keçirilir. Mirzə İbrahimovun sədirliyi ilə dəfin komissiyası yaradılır. Qərarı alınır ki, Qaryağdı oğlu Fəxri Xiyabanda torpağa tapşırılsın. Ancaq naməlum səbəblərə görə Hesanal qəbrəstanlığında dəfn edilir. Qızı Şəhla xanım söyləyir ki, Cabbar əmi dünyasını dəyişəndən bir həftə öncə övladlarına deyib: "Balalarım, heç kimin valideyni əbədi yaşamır. Bir gün gələr,
Mən də bu dünyadan köçərəm. Mənim üçün kimsəyə minnət etməyin, ağız açmayın. Əgər mən bu millətin mədəniyyəti üçün nə isə etmişəmsə, özləri gəlib axtaracaqlar.